İyunun 21-də Yaqub Məmmədov adına Ağcabədi Mədəniyyət Mərkəzində 8-ci televiziya Muğam müsabiqəsinin 8-ci turu keçirilib. Seçim turundan sonra Muğam müsabiqəsinin bir qrup üzvləri, xalq artistləri Mənsum İbrahimov, Səkinə İsmailova, Mələkxanım Əyyubova, əməkdar artist Təyyar Bayramov, Fərqanə Qasımova və müsabiqənin aparıcıları Natəvan Osmanlı və Xəlil Mümtaz Ağcabədi Qəhrəmanlar Parkını ziyarət ediblər. Ziyarət iştirakçıları torpaqlarımızın azadlığı uğrunda canından keçmiş şəhidlərimizin məzarlar üzərinə tər çiçəklər düzərək onların xatirəsini yad ediblər. Respublikanın xalq artistləri Səkinə xanım İsmailova və Mənsum İbrahimov öz təəssüratlarını Aran Ağcabədi TV-nin tamaşaçıları ilə bölüşüblər. Mənsum müəllim və Səkinə xanım, sizləri Aran Qarabağın dilbər gülçəsi olan Ağcabədə salamlamaqdan çox xoşuq. Xoş gəlmisiniz, xoş gördük. Dünənki 8-ci Muğam müsabiqəsini çox uğurla həyata keçirdiniz və bu münasibətlə mən sizi təbrik edirəm. Buyurun. Mən bütün Qarabağ cəmaatını salamlayıram əlbəttə ki və dünən də bizim 8-ci televiziya Muğam müsabiqəmiz keçirildi Ağcabədidə. Mən deyərdim sevimli məkanımız, sevimli yerimiz, sevə-sevə hər zaman gəlirik və burada xoş üzlərlə, gözəl insanlarla rastlaşırıq. Dünən də bax elə bir günlərin biri oldu, çox möhtəşəm bir müsabiqəmiz keçdi. Sözün əsl mənasında bir, mən deyərdim ki, doğrudan bir bayram əhval-ruhiyyəsində bir müsabiqə keçdi. Və biz öncəki illərdə də Ağcabədə olmuşuq. Və inanın ki, hər dəfə də çox sevinirik bura gələndə. Hətta mən deyim ki, bizim iştirakçılarımız var, müsabiqə iştirakçıları. Onların da hər biri can atır ki, tək bir qalsınlar müəyyən müddətə qədər ki, onlar da Qarabağa gəlsinlər. Qarabağın bu gözəl göşələrini görsünlər. Yəni o qədər biz bu məkanları sevirik. Əlbəttə ki, bizim bugün burada gördüyümüz bu şəhidlər, belə deyək, xiyabanında ziyarətimiz də mən deyərdim bir balaca bir zərrə qədər də olsa, əgər biz borcumuzdan çıxa bilirik onların qarşısında, nə xoş bizə. Çünki biz bugün gözəl müsabiqələr keçirdirik, gözəl günlərə qovuşmuşuq və nəyin sayəsində, kimlərin sayəsində, bax, burada şəhid olan balaların sayəsində ki, biz doğrudan da, bax, bugünkü azadlığımıza, xoş günlərimizə qovuşmuşuq, biz onlara borcluyuq. Nə qədər yaşayırıq, nə qədər nəfəs alırıqsa, biz onlara borclu qalacaq. Yox, mənim əziz qardaşım. Bəli. Səkinə xanım çox düzgün qeyd elədi. Həqiqətən də biz hər Muğam müsabiqəsində Ağcabədiyə gəlmişik və burada gözəl qarşılanmışıq və hər dəfə də burada gedən quruculuq işlərinə şahid olmuşuq əlbəttə ki və bugün də onu şahid olduq və biz zəfərimizdən sonra ilk dəfədir ki, bu müsabiqəni keçirdirik. Mən sizə deyim ki, əhval-ruhiyyə tamam başqadır. Dünən siz özünüz də orada, zalda da istəyirdiniz ki, insanların üzündə bir sevinç var. Çünki artıq biz bir qalib xalq kimi bu 8-ci Muğam televiziya müsabiqəsini keçirdirik. Həm ifaçıların əhvalında görsənir, həm tamaşaçıların əlbəttə ki, həm bölgələrimizdə və biz getdiyimiz bütün bölgələrdə hər yerdə şəhidlər xiyabanını ziyarət edirik. Özümüzə bir borc beləyik. Səkinə xanım çox düzgün qeyd elədi ki, necə ki onlar bizə bu qələbəni yaşadıqlar, biz də əbədi qəlbimizdə hər birimiz onları yaşatmalıyıq. Hər birimizin, çünki onlar hər birimizin övladıdır. Onlar bizim xalqımızın igidləridir ki, biz hər dəfə Qarabağa gedəndə biz ehtiyatla addımlayırıq ki, hər qarşında şəhidlərimizin qanı tökülür. Bugün artıq Qarabağımız bütün Azərbaycanımız üçün bir ziyarət yerinə çevrilib. Bir müqəddəs bir ziyarətgahdır sanki. Çünki Azərbaycanımızın bütün bölgələrindən bizim igid oğullarımızın qanı tökülüb orada. Və artıq bugün bundan sonra orada güllə səsi yox, Muğam səsi gələcək. Bax, bu bizi sevindirir ki, artıq Muğam müsabiqəmizin səsi gəlir bütün, bax, o Qarabağımızdan. Bax, bizi çox sevindirir, dövlətimiz var olsun, bayrağımız hər zaman ucada dalğalansın. Bax, bu şəhidlər əbədi yaşayacaqlar. Allah hamısının ruhunu şad eləsin, Allah qazılarımıza can sağlığı versin, xalqımız var olsun, dövlətimiz var olsun. İşq olsun Azərbaycan xalqına. Çox sağ olun, var olun. Sizə təşəkkürümüzü bildiririk. Dəyərli fikirlərinizi bizimlə bölüşdünüz. Ağcabədimizə gəldiniz. Mən sizi təbrik edirəm və bir daha təşəkkür edirəm.